Çaksakal. Xeyr, bu belərdi, belərdən niyə mən girsən? Mən sözümü qədim şair Xətib Təbrizin sözlərinlə demək istəyirəm. Xətib Təbriz adlı şəxsin adı bu evdə çəkilməyib. Ham səndən üstündür. Buyur. Ay, qoyun! Ya Habibi! Həbəti həvəs dur. Fəqəqqi. Alışmalı, alış. Fəqəqqi! Həbbəti təlibani əl-dəstur. Dəstur? Aqsaqqal, sən dur. Dur. Yaman əziyyət çəkdin, xeylə tuş elə dar. Zarabat verir bu yaşda. Ərəb dilindən tərcümədə əl-dəstur mənim alın, məhəbbət demək.